bizələ günün əsas müzakirə mövzusuna səbəb olan bir reportajımızı təqdim edəcəyik. Məcburi evliliklərdən danışacağıq. Bu problem Azərbaycan kifayət qədər yaşanır. İnsanlar övladlarını məcburən evləndirirlər. Fəsadlar amma bilmirlər. Fəsadlarla danışacağıq. Ölkəmizdə məcburi evlilik hallarına hələ də rast gəlinir. Bugün xüsusilə bəzi bölgələrdə gənclərimiz necə deyərlər dədə-baba qaydasının qurbanı olur. Özlərinin yox, valideynlərinin istəyi ilə ailə həyatı qurmaq məcburiyyətində qalırlar. Amma müşahidələr göstərir ki, bu evliliklər çox vaxt uğurlu olmur. Valideynlər də düşünür ki, ailə həyatı qurandan sonra, uşaq olandan sonra dəyişəcək. Biz hər zaman psixoloqlar bunu iddianla qeyd edirlər ki, əgər fərdlər özləri sağlam şəkildə ailənin bünövrəsini qura bilməyiblərsə, qurtarıcı bir mövqeydən uşağın bu ailəyə gətirilməsi, dünyaya gətirilməsi ən azından həmin uşağa qarşı haqsızlıq ki, fərdlər özləri rahat və xoşbəxt deyil. Məcburi nikahlara əlbət ki, münasibətin pisdir. İndi o məcburiyyət baxır nəyə görə eləyirlər. Bəlkə elə cavanlar üçün atası, anası, nətərdim sənə, bir yaxşı yol tapıb. Atana deyə bilər, amma gərək oğlanla qız bir-birini görsün, söhbət eləsin, qarşılıqlı münasibət olsun, bir-birini tanısın, ondan sonra nikah bağlaya bilər. Ölkəmizdə qanuni nikah yaşı 18-dir. Amma qanunvericiliyə əsasən istisna hallarda üzürlü səbəblərdən bu yaş həddi 17-yə endirilə bilər. Lakin evlilik yaşına çatsa belə kimisə ailə qurmağa məcbur etmək cinayət əməli sayılır. Bizim cinayət məcəlləsinin 176.1-ci maddəsi var. Burada həm cərimə nəzərdə tutulub, 2000 manatdan 3000 manata qədər cərimə nəzərdə tutulub və eyni zamanda 2 ilə qədər azadlıqdan məhrum etmə nəzərdə tutulub. Ailə Qadın və Uşaq Problemləri Komitəsindən verilən məlumata görə, hazırda 18 yaşadək nikaha girən qızların sayında kifayət qədər azalma müşahidə olunur. Belə ki, əgər 2011-ci ildə bu rəqəm 5138 idisə, 2017-ci ildə bu rəqəm 317-yə düşüb. Bu, o nikahlardakı icra hakimiyyəti tərəfindən konkret səbəblər, üzrlü səbəblərə görə yaşın bir yaşasa azaldılaraq nikaha rəsmi qaydada icazə verilən nikahlardır. Unutmayaq ki, sağlam ailə sağlam cəmiyyətin təməlidir. Məcburi, könülsüz qurulan təməl isə hər şeyin çökməsinə səbəb olur. Odur ki, cavanları nə vaxt tərpənirsən sualları ilə bezdirib, vaxtında əl-ayağını bağlamaq ideyası ilə məcburi evləndirmə heç də yaxşı nəticələr verməyə bilər.